pəncərə açır. Ancaq pəncərə açırsınız. Bəli. Mən hələ ilk dəfədir ki, məşhurlar pəncərədən qəbul edirlər, içəri dəvət eləmirlər. Bu maşın, bu da siz, ürəyiniz nə istəyir? Hətta verdəm gedin sürünün arı istəyirsiniz. Kim yəsiniz? Bu mənim sumkam. Nə var onun içində? Sumkamın içində heç nə olar. İkiz dədirsiniz ki, nə var ki orada? Elə bacıların maşınına yaxınlaşmışdıq ki, əkizlər bizə qapı açmaq əvəzinə bacı açdılar. Pəncərə, biz də ancaq pəncərə açırsınız. Ancaq pəncərə açırsınız. Bəli. Salam əleyküm. Necəsiniz? Küləkli havada, çox belə başım uçan bir yerdə, belə bilmirəm necəyəm. Rubrikamızdan xəbərdar olan Sevinç, bu maşın, bu da siz. Nə istəyirsiniz edin deyərək bütün öhdəliyi bizim üzərimizə buraxdı. Ancaq Sevincin bu cəsarəti nə qədər uzun çəkəcək, bax bunu qarşıdakı dəqiqələrdə biləcəksiniz. Bu maşın, bu da siz, ürəyiniz nə istəyir, hətta verdəm gedin sürün arı istəyirsiniz. Yox, mən bu maşını nə sürəcəm, nə bir şey eləyəcəm. Sadəcə olaraq maşını ələkdən keçirəcəm. Ki, görüm Sevaların maşınında nə var, nə yox. Burdan deyim ki, maşın hər gün servisdə ideal baxılır, deyim ki, sabah bu maşını satanda... Deməsinlər ki, qızlar baxmırdı maşına. Bacılar hətta zarafatlarından da qalmırdılar. Baba qızıldı, qorxuram, qoparım, aparırsınız. O üçün dəvət edirəm, amma gəlib əyləşə bilərsən. Gələk mi? Gəl, gəl. Dəqiq? Gəl, dəqiq, fırdan gəl. Amma mənə ora yox, bura daha çox lazımdır ki, görür burada nə var. Bax. Mehri, parkov qalmasın. Vay, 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 vay. Əziz tamaşaçılar, görün burada nələr var. Buna yəqin siz özünüz istifadə. O nə idi götürdünüz? Hə, onlar da qəpiklər. Çünki Mehrin bir xasiyyəti. Mən getdiyim hər yerdə, yəni çıxarıb belə pul verəm. Amma Mehri deyir, bir dəqiqə duyanmışıq burada deyir. Niyə çox versən? Gündə min dəqiqə yerə gedirik zat. Yəni o baxımından, hə, Mehri biraz bərkdir. Bunlar nədir bəs? Bilmirəm. Bilmirsiniz? Yox. Öz maşınızdan xəbəriniz yoxdur. Yox. Hə, bu qardaşımındır, çünki qardaşımda da olur maşın. Bu nəyin pultudur? Bu, bilmirəm. Mehrin pultudur, arada görürəm, çox danışır. Mute səsli kəsir. Doğrudan bu nə üçündür? Bu, bilmirəm doğrudan. Valla bilmirəm. Maşını alan ilk gündən elə maşındaydı. Öz maşınızın içində xəbəriniz yoxdur ki, nə üçündür? Çəkiliş zamanı bacıların maşınında cinayətin üstünü də açdıq. Bu kim neyinə idi bəs? Bu eynəyi mən uğurramışam. Bu, getdiyi restorana dostumun eynəyidir. Xoşuma gəldi, dedim, heç nə demədim, götürüb atdım başına. Yəni, yalandan başıma taxdım, güya başımda qaldı, amma belə gət bilərək. İnsan bir halallıq ala bildirir mi? O istər gün yanımda da, halallığını nə alım ki? Hər zaman pullarla dolu olan çantalarının indi boş qalması bacıların dərdini lap təzələdi. Kim yəsiniz? Bu mənim sumkam. Nə var onun içində? Sumkamın içində heç nə olar? İkiz dədirsiniz ki, nə var ki orada? Heç nə, iş orasındadır ki, həmişə dolu olan sumka bu günləri heç nə yoxdur, bax, heç nə. Niyə puldan zaten heç nə saxlanmış? Kaşlıq əlimdədir. Hə, əsas oradır mənim. Yox, heç bu gün də bura boşdur nədənsə. Sizdən çıxmıyor işin, ne sürerdi? Kasıblamışam. Kasıblamışsınız? Gözdəyib 100%. Gözdəyib, kasıblamışam, pulum yoxdur. Məhərrəmliyi də toylara getmirik. $300, 300... Hə, dünən bazarlığı yadıma düşdü, dünən bazarlığı eləmişik. Bizim... Burada da manatları saxlayıram. Hə, onu da parkovka pulu saxlayıram. Nə qədər manatlar burada? O hələ nədir ki, məndə manatlar deyirəm, heç sizə doludur. Hə, sonra sizi kasıblamışam. Çox kasıblamışam. Manatdır da. Manatdır da, demədim ki, 100 manat. Kasıblamışsınız. Çox. Niyə toylarınız yoxdur ki? Məhərrəmlikdə hansısa bir mühəndə var. Üçüncünü rastiyyə toylarını qaz olub qazanda oldurursunuz. Görürsən də. Görürsən də. Görürsən, sıçan oynayır kaşlokumda. Evimin açarlarsı, ver bura, çoxdur, göstərir. Neçədən eviniz var sizin üçün? Ay Allah, ay Allah. Evin yəqin, açarlar çox olur. Vay, çünki vay. Orada otaqlar çoxdur deyə, ola bilsin ki, hər otağın... Gözdən fərdasır sizə, otaqlar çoxdur. Allah bilir, 3-4 dənə evləri var.
Düzünü deyim. Burada da işin qeyd açaracağız. Əziz tamaşaçılar, gördüyünüz kimi sap. Qara sap özü. Nə üçündür bu? Maşını ən çox hansınız yəni idarə edirsiniz? Biz ümumiyyətlə maşına heç marağı yoxdur. Mənim maşına həvəsim yoxdur. Yəni belə qısqanıb eləmirsiniz ki, bazım sürür məndə sürür. Yox, qətiyyən. İnsanlar var ki, evsizdir, amma altındakı maşına baxırsan, deyirsən ki, bu bir üç ev qiymətindədir. Yəni elə şeylərdən biraz uzaq, ayağımı yerdən götürsün, mənim üçün kifayətdir. Yəni maşını alan ilk gündən problem yaratmayıb. Çünki maşın Naxçıvandan gətirilib bizim üçün. Demirəm, amma hə. Bilmirəm, yox, salondan almışıq, amma sadəcə Naxçıvandan gətirmişdilər. Bu neçənci maşınınızdır? İkinci. Yəni tez-tez maşın dəyişməyi də düşünmürük. Maşının qiymətini isə Sevincin dilindən almışdıq ki, Sevil tayı bacısının ağzını görün necə yumdu. Almışdıq. Deyəmək ki, sonra satında baha satmalıyam. Hə, düzdürəsdə biz baha satmalı düşünürük. Ticarəti çox gözəl bacardığını deyən Sevinç bu maşını ucuz almağına baxmayaraq baha satmağı düşünür. Demək maşını artıq satmağı fikirləşdi. Əslində həmişə, bilmirəm bu bəxtdən irəli gəlir nədir, amma aldığımızdan qat-qat yuxarı satmağı bacarırıq. Bəlkə bilirlər Sevincin maşınıdır deyə alırlar. Kreditdən uzaq gəzən Sevalar yaman qorxu içindədilər. Dəmir parçasına görə sonra mənim ailəm əziyyət çəkməsin. Allah eləməsin, gedirəm çırparam arası ölərəm. Onlar sonra bunu ömrün axırına kimi pulunu ödəməsinlər. Yəni belə şeylərə kreditə girməyə dəyməz. Nə qədər qəribə olsa da diqqətimizi çəkən bir məqam oldu. O da bacılardan birinin maşına ümumiyyətlə həvəsinin olmamasıdır. Maşın sürməyi üçün nə qədər cəhd etsək də, bu cəhdimiz müsbət nəticə vermədi. Gəl belə eləyək. Heç nədən başım çıxmır. Mən bacıma öyrətmək istəyirəm maşın sürməyi, düzdür, həvəsi yoxdur. Amma bunu ilk dəfə sırf Show News-da öyrədəcəksiniz bacınıza maşın sürməyin qaydalarını. Razısınız? Bacı razısa? Ya o sürməyəcək, bilirəm də mən. Yəqin ki, bizim xətrimizə dəyməz gələr. Şimdi sürmürük, qabağa getmirik. Sadəcə burada başa salır bacı Sevinç ki, bəs bu budur, bu üçündür, siz onu idarə edirsiniz. İnatçıl Sevili hətta Sevinç belə razı sala bilmədi. Aha, ha, o keçə bilməyəcək. Niyə? Sən... Niyə? Eləyə bilməyəcək. Düşə bilməyəcək maşından sən. Tamam, onda düşək aşağı, arxaya baxaq, gör arxada nə var, nə yox. Gəl. Amma ikiniz də gəlin də. Baxın, mən maşımda oturdu. Adı əl çöktü, məndə. Niyə gəlmirsiniz ki? Düşə bilmirdən, ha? Səbəb? Dayan, dayan, dayan. Burada mən nəsə gördüm, dayan, dayan. Gəlirəm, gəlirəm. Seva, bu kimin pampersidir? Bu kimin pampersidir? Yaxşı ki, istifadə olunmuşunu tapmamışsın. Bu mənim tontonumun pampersləridir. Can, Allah saxlasın. Burada başqa nəsə də görürəm, mən uşaq oyuncağı var deyirsən. Təkimə getmişdi, dedilər ki, uşağın arxada burada sümüyü olur, o yoxdur. Evdə hamı, səhərə kimi yatmayıb ağlaşma qurmuşduq da. Sən demə, bu uşaqda 5 ayından sonra əmələ gələn bir sümüydü. Bir klinikaya getmişdi, oradan sonra da dərhal özümkilərinin yanına getdim ki, yəni qurban olub uşağa baxın görün nədir. Həkim baxan kimi dedi ki, əslində o şarik sümü 5 aydan sonra əmələ gələcək. Buna hələ tezdir, bunun 3 ayı var. Bir də potadi deyə sümü zat görünmür. Dünənləri həkimə aparmışdı, həkim dedi ki, hər şey yerindədir. Soska da yəqin ki, onu da, hə? Hə, Bir-bişi qurban olur. Amma nəsə Sevil gəlmək istəmir, niyə gəlmək istəmir, niyə çıxmır, niyə görsənmədir, niyə düşmür aşağı, başa düşə bilmirəm. Niyə düşmüşsünüz aşağı? İstəmirəm, mən soyuqdayım. Karaleva. Karaleva şantaq. Vay, vay, vay. Aman Allah, bu nədir belə? Nə qədər paltar yığmışsınız bura? Hələ şarlara bax. Şarlar evə aparırsınız. Bunu ki,
şey Məryaşa aparsın bu şarları. Hər şeydə Mehrin üstünə atırsınız. Ya Allah ki Mehri götürür. Yazıq Mehri. Ha, yəni Mehri götürüb ki uşağa aparsın. Bizim kələ balacadır, şar başa düşmür onsuz da. Verişdən biz şarımızı gətirib taparıq. Aman Allah, burada nələr var, nələr. Bu bizim deyil, bu bizim fotoqrafımızındır. Neçə mini paltalardır bunlar? Neçə minliyini deyə bilməyəcəm. Təxminən nə qədər qiymət var? Təxmini... Valla onu da bilmirəm. Çünki yəni, bahalı, o qədər bahalı şeylər geyinmirik. Çünki mən bunun açıqlamasını hər zaman verirəm. Brend geyimləri təbii ki, hər birimiz sevirik, amma imkan olan yerdə sevmək lazımdır. Sadəcə bu aralar ancaq biz ev, iş, belə şeylərə çox xərclədiyimiz üçün geyimlərim hamısı hədiyyədir demək olar. Yəni, pul vermirəm heç nəyə. Nə görə elə bu nədir? O, bizim çörək ağacımız, biz ona deyirik. Planşetlər, çörək ağacı var. Çörək ağacı. Mahnılar, mini disklər, planşetlər. Hələ, dediyi qədər var. Sizə deyim, evdə mənim. Aha. İki dənə də planşetim var. Sadəcə bu çox ruzulu, çox bərəkətli planşet olduğu üçün onu ümumiyyətlə dəyişmək. Hətta 2-3 dəfə də xarab olub. Evdə təzəsi olduqla götürməmişəm ki, bu ruzulu çörəkli planşetim dəyişilməməlidir. Baxın, əziz tamaşaçılar, gözünüz çıxmayın. Gördüyünüz bu planşet. Sevaların. Oğurluyum ki, ruzumu qaçır. Ən, daimi maşında olur da yəni bu? Belə əslində daha çox Mehri'də olur. Yəni, Mehri daha çox evinə aparır. Çünki zariyatqası mahların dəyişir. Sizin onda yaxşı qorumalısınız, yəni xüsusi övür. O, oca Mehriyə baxır, nətər Mehri qoruyacaq, onu bilmirəm. Amma, hə, baba, bu, bildiyiniz bu çörək ağacıdır. Mehri, nətər qoruyasın, səp. Gördün, bu rəngi roru qaçdı. Yəni, hər an nəsə ola bilər buna. O maşında, hə, Mehridir o maşında qalmır, qorxusundan deyir ki, birdən basa müğənni gecə maşını mı yarar? Ümumiyyətlə, belə bir şey olur mu, maşınızı kimsə yarsın? Uy, Allah eləməsin, düzdür, heç vaxt maşında pul, dəyərli bir əşya saxlamırıq. Amma Allah eləməsin, hadisədə hamı başına gələ bilər. Mənim, məsəl üçün, rəfiqəmin maşını yardılar, 2000-ə cins almışdı, ona kimi uğurladılar. Buranı bitirək, keçək qabaq tərəfə. Mənə maraqlıdır ki, görək maşın, ümumiyyətlə maşın yağ dəyişməkdir, sudur, bu kimi şeylər. Elə şeylərdən başım çıxmır, yalan nə da. Hə, ged açın. Çox ağırdı ye, amma o... Gedək indi açaq, baxaq. İstəyirdim, qırmıyı. Yəqin ki, efirdən də baxanlar bilir ki, o qədər də mənim üçün önəmli deyil bu günlərə maşınla gündəmə gəlim, kiməsə söz atım. Zarafatca deyirəm, təbii ki, o zarafat sonra mənim başıma fıranır-fıranır bəli olur. Amma heç bundan sonra söz vermişəm ki, zarafatla da heç bir həmkarıma söz deməyəcəm. Çünki o deyirlərə zarafatla söz soxursan. Yəni bizdə o da yoxdur, sadəcə efiri sonra... Verilişlərin formatına uyğun insan addım atmalıdır. Amma son zamanlar bundan da artıq vazgeçirik. Heç bir o qədər də istəmirəm ətrafımızda söz-söhbət dolaşdırıb.